Bakı metropolitenin Əzbəyov stansiyası yaxınlığından çıxmışıq, Əzbəyov stansiyasından çıxmışıq. Çoxlu insan izdihamı izləməkdədir, çox sayılı insan izdihamı və futbol azarkeşləri artıq gəlməkdədirlər. Bizim futbol arenamız pis görsənmir artıq. Azərbaycan bayrağı rənginə bəzəmək həncək edirlər, bizdir. Rənglər bir qədər fərqli görsəniz. İnsan auditoriyası isə həddinin artıq çoxdur. Ciddi mübarizənin gedəcəyi, bura gəlmiş olan insanların çoxluğundan artıq hiss olunur. Пока никто не занимался. Azerbaijan! Thank you.